Sosial şəbəkələrdə koronavirusa yoluxma hallarının qarşısının alınması məqsədilə sosial təcrid tədbirləri çərçivəsində 2020-ci ilin aprelin 20-sindən mayın 23-nədək ilk tədris günü mayın 25-i müəyyən edilir. Bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması ilə bağlı məlumat yayılıb. Təhsil Nazirliyinin İctimaiyyətlə əlaqədar sektorunun müdürü Cəsarət Valihov Unikal Orqa açıqlamasında yayılan məlumatları əsassız adlandırıb. Belə skrinlər bundan əvvəl də bir neçə dəfə yayılmışdı və dezinformasiya olmaqla heç bir rəsmi istinada söykənmir. Təhsil Nazirliyinin rəsmi resurslarına istinad etməklə daha doğru xəbərləri əldə edə bilərsiniz.